Subarın sifilişine hoş gelmişsiniz. Bugünkü konaklarımız Subar'dan Məlim ve Qiyamadın Bey. Ben xalam kızıyla evliydim, elə bil həyat yoldaşım. Yok, xalam kızı da. Xalam kızı da qoşuldu qardaşıma, qaçdılar getdilər. Siyə bu qaçdı, daha zorla qaçmıb üçün. Uşağınız var? Hə, var. Hə, var. Hə, mənim uşağımdır. Yox, mənimdir. Hə, mənim uşağımdır deyirəm sana. Mənim, doğma uşağımdır. Sakit, sakit. Adı nereden bilsən, hə? Deyiniz tamaşasılar, sakit de bugün studiyamızdadır. Dədə, Aycan. Hə, oğul. Hə, mənlə uşaq ma deyir, dədə deyir ma. Görmürsən, manqan ata deyir. İndi isə uşağın əsr atası gəlir. Söhbətdən nefret çıxardı bizim yavrıyız. Ay, borçlu sizə. Düz deyir, canım ata. Lazım da öyle bir söhbətlərin sosiala çıxartmaq. Bu iki verişimizin baş sponsoru Granit Məzardaşlar. Onsuz da hamımız öləcəyik.